Ədər Ərəz oğlu Əliyev 1923-cü ilin may ayının 10-unda Naxtova Muxtar Respublikasında anan olmuşdur. O 1993-cü ilin may ayına qədər bir çox fəlsəfələrdə çalışmışdır. İyun aylarında hökmət böhranının son dərəcə kəskinləşməsi nəticəsində ölkədə vətəndaş müharibəsinin baş verməsi və müstəqilliyin tələbizi yarananda Azərbaycan xalqı Heydər Əliyevin hökumətə gətirilməsi tələbini irəli sürdü və həmin dövrdə rəhbərlik Heydər Əliyevə Bakı dəvət etməli oldu. Heydər Əliyev 1993-cü ilin 15-də Azərbaycan Ali Şura səviətinin tərəfindən seçilib. 1924-də isə Milli Məclisin qərarı ilə Azərbaycan Respublikasının prezidenti səlahiyyətləri həzar keçilməyə başlayıb. Heydər Əliyevin 1993-cü ilin oktyobrunun 3-ündə seçilən səsvermə nəticəsində Azərbaycan Respublikasının prezidenti seçilib. 1998-ci ilin oktyobrunun 11-ində keçrilmiş səsvermələr nəticəsində Həday Əliyev Azərbaycan Respublikasının prezidenti seçilib. Öz namizədliyinin növbəti prezident seçkilərində irəli sürməsinə hazırlaşdığı bildirmişdi. Əliyev səhhətində yaranan problemlə bağlı 2003-cü il oktyobrunun 15-də keçirilən seçkilərdə iştirakından imtina etmişdir və dekabr ayının 12-sində rəhət etmişdir. Yadildə qalmadı Cavidin qəbri. Bir qolu Arazdır, bir qolu Kürdür. O ağız vicdanı əsl vətəndaş, o bu vətən üçün incidir, dördüdür. Tanındı dünyaya Azərbaycanı. Baralar içində baram qalxdı. Bir kəlmə sözündən neçə kürsüdən milyonlar başlayıb ayağa qalxdı.